Sabirabad rayonunda evin yanması nəticəsində ana və iki oğlu yanaraq ölüb. Hadisə gecə saat 3 radələrində rayonun Zəngənə kəndində Nağıyevlər ailəsinə məxsus fərdi yaşayış evində baş verib. Kondisionerin naqilində baş verən qısa qapanma nəticəsində iki mərtəbəli çiğ kərpicdən inşa edilən ev tamamilə yanaraq sonda uçub. Yanğın yerinə baxış keçirilən zaman uçqunun altından evdə yaşayan Sabirabad rayonunun Zəngənə kənd sakini 1994-cü il təvəllüdlü Nağıyeva Şəbnəm Əfsər qızı, oğlanları 2009-cu il təvəllüdlü Nağıyev Xəyal Elmin oğlu və 2010-cu il təvəllüdlü Nağıyev Ceyhun Elmin oğlunun yanmış meyitləri aşkar edilib. Yanın hadisəsi gecə saat 3-də. Ayıldım mən yuxudan gördüm tappa tap yanır. Çıxdıq gəldik həyətə, onda elə də yanım, tam yanmırdı. Qapını aça bilmədi, seyf qapı idi. Pajarnıya zəng elədik. Yağın söndürənlər gəlincə mən getdim kəndin qabağında. Gözlədim onları ki, qapını aça bilmirəm, içəri girəm. Açıb gücüm çatsaydı qapını sındırmağa uşaqları xilas eləyərdik. Eləyə bilmədik. Yandı, pajarnıya gələndə artıq önüsü çökmüşdü. İkinci mərtəbə birdən də aşağıya düşmüşdü. Gecə mən də oradan Avuşkədən gecə saat 3 radələri olmazdı, heç 3 olmazdı. Gördüm ki, şifir partlayır. Kanzenerdən yanım. Kanzenerdə yatıq otaqlardayım. Allah qorunan 20 dəqiqədə, amma orada Avuşkədə qravatım var. Oradan durdum, baxdım, itləri hürürdü. Gördüm ki, yox, heç nə yoxdur. Gənə qayıtdım, gəldim, girdim yerimə. Heç aradan yarım saat keçmədi, gördüm nəsə şaqqıllayır. Şaqqıldaya durdum, duran kimi gördüm ki, öy yanır. Hazırda hadisə yerində hüquq mühafizə orqanlarının əməkdaşları araşdırma aparır.